özümü bir gün təqdim edeyim, mən Qurbanov Bəxtiyar Əli Qismət olur. Nəzərdə çatdırım ki, Qarabağ, şəhid ailələr, veteranlar və müharibə veteranlarının ictimai birliyinin məhbuat kəsidi Qarabağda. Eşitdim ki, bu günləri Bərdə rayonunda İdman Kongresində deməli şəhid ailələrinə və az təminatlı vətəndaşlara Heydər Əliyev Fondunun adından yardım verirlər. Gəldim, mən də müraciət elədim. Bizim üzvlər var. Halbuki üzvlərimizdə 20 nəfər çox acınacaqlı, vəziyyəti çox çətin durumda olan insanlar var. Gəldim, ona mən də müraciət eləyim ki, yəni o insanlara da, Qarabağ əli, şəhid ələlərinin, o insanlara da bu yardımdan yararlansınlar. Təsvirlər olsun ki, biz iki gün bundan qabaq Bərdə rayon icra hakimiyyətinin başçısı Fidadi Sayevə yazılı sürətdə məktub verməyimizə baxmayaraq, bizim o müraciətimizə, yazılı sürətdə müraciətimizə baxmırlar. Mən də qərara gəldim ki, deməli, burada bir çəkiliş edeyim. Mən bunu yəni Heydər Əliyev fonduna da atacağım. Yəni, bilsinlər ki, burada məsələ nətdir. Və öz Facebook səhifəmdə də paylaşacağım ki, yəni, adını qoyurlar şəhid ailələrinə, kömək göstərirlər. Mən özüm də şəhid ailəsiyəm, şəhid evladıyam. Amma bu belə deyil. Faktdır ki, mən bu günləri gəlmişəm bura, müraciət eləmişəm. İndi mən bu çəkib də sizə də göstərə bilərəm ki, bax, yaxınlaşdım bu maşının yanına. Deməli, yardım paylayanlara müraciət elədim ki, burada yəni imkansız şəhid ailəsi də var. Olarmı o bu Heydər Əliyev fondu görən bu yardımdan onlar da yararlansın, çox acınacaqlı vəziyyətdədirlər. Halbuki yəni geri yerində də yoxlaya bilərsiniz ki, necədir vəziyyətləri. Hə, təəssüflər olsun ki, mənə elə bir cavab verdilər ki, mən bu gün bura gəlməyimə də çox peşman oldum. Ki, yəni, çox çobuq cavab verdilər, mənə çox pis təsir elədi. Mən şəxsən özümə demədim ki, mənə gəlsinlər, yardım versinlər, yana qarsınlar. Amma şəhidac olaraq bizim qurumda 20 nəfər şəhid ailəsi var idi, çox vəziyyəti ağır durumda olan. Biz də bu barədə yenə də deyirəm, yazılı sürətdə Bərdə icra hakimiyyətinə müraciət eləmişik. Halbuki heç bir nəticəsi olmadı. Bu gün də gələn buradakilər də ancaq deyirlər sosial alanlara verdik. O da təsvirlər olsun ki, təsvirlər, çox təsvirlər olsun ki, onu da hamıya vermirlər. İndi kimin burada tanışı var, qohumu var, qohumun adını yazdırıb, dostunun adını yazdırıb, bax onlara verirlər. Bax, bu da məsəl şey, reallıq. Azərbaycanda bu reallıq bundan ibarətdir. Da mən nə deyim, valla, mən yəni, çox yerdə şəhid ailəsindən Qarabağın veteranların adından istifadə edirlər. Amma çox yanlışlığa yol verirlər. Bunlar artıq nə deyim, valla.